Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Bugün sizinle çok lezzetli, mühteşem Napolyon resepti paylaşıram. İnşallah videonu izleyin. İlk defa hazırlamak isteyenler belə rahatlıkla hazırlayacağını düşünürüm. Keçək reseptimizə demək bizə 5 stakan yarım un, hardasa 500 gram qədər yağ, yağı dondururuq soyducuda və gördüyünüz kimi rəndədən keçiririk. Siz bıçaqla çox xırda-xırda dolğaya da bilərsiniz. Yağı, yəni döymə üsulu ilə də xəmiri qata bilərsiniz. Amma belə daha rahatdır. Gördüyünüz kimi 250 gram olmaqla 2 ədəd yağı rəndədən keçirib əlimlə ovaraq unu çevirəm. Artıq un və yağ bir-birinə tam qarışır və umac olur. İndi isə 2 ədəd yumurtanı biraz bir çimdik duz əlavə edib qarışdırırıq. Daha sonra bura 1 stakan soyuq su və 1 çay qaşığı dolu sirkə əlavə edirəm. 1 çay qaşığı isə yarım çay qaşığı isə soda. Ve karışımı əlavə edərək xəmirimizi toplayırıq. Yəni tam yoğurmuruq. Qarışdıraraq xəmirimizi yığmağa çalışırıq. Videoda yəqin ki aydın görünür. Xəmirimizi bulka xəmiri və yaxud digər xəmirlər kimi yoğurmuruq. Sadəcə toparlamağa çalışırıq. Yəni görürsünüz tam yoğurmadan. Və soyuducuya yerləşdiririk. İstədiyimiz zaman çıxarıb istifadə etmək üçün. Əgər həmən gün istifadə edəcəksə minimum 2-3 saat soyuducuda qalmalıdır. İndi isə hazır xəmirlərimizi soyuducudan çıxarıb kündələrə bölürük.
bütün kündələrimizi gördüyünüz kimi bişirdim və sərgiyə alınması üçün bişmədən öncə istədiyim ölçüdə kəsdim. Bu formada gördüyünüz kimi hazırdır. Artıq kənarlarını isə üzərinə ovuntu üçün saxlayırıq. Çəngəllə deşiklər açmamızın səbəbi isə yuxaların çox qabarmaması üçündür. İndi isə tortumuzun kremini hazırlayıq. Haradasa 400 qram yağ mikserlə tam yaxşı ağarıb krem halına gələnə qədər çalırıq. Daha sonra isə bura haradasa 600 qram qatlaşdırılmış süd əlavə edib yenidən mikserlə çalırıq və çox ləzzətli krem alınır. Təbii ki, vanil də əlavə edirik. Bütün qatları videoda gördüyünüz formada kremləyib yığırıq və kənarlarını da kremlədikdən sonra yuxaların kənarından qalan ovuntuları isə üzərinə örtürük. Mən üzərinin buxantısını özüm yəni iri etdim, çox xırdalamadım. Siz təbii ki, istəsəniz daha xırda edə bilərsiniz. Qeyd edim ki, Napolyonun axırıncı qatını kremləmədən öncə üzərindən biraz bastırırıq ki, kremi yuxalar daha yaxşı canına çəksin və daha gözəl alınsın deyə. Sadəcə o hissəsi videoda düşməyəcək. Bu qədər dəyərli izləyicilərim, tortumuz artıq demək olar ki, hazırdır. Videonun sona qədər izlədiyiniz üçün çox sağ olun. Bir gecə tortumuz gözlədikdən sonra artıq servis etmək olar. İnşallah bəyənib siz də hazırlayarsınız. Əgər bəyəndinizsə, rəylərdə fikirlərinizi bildirməyi unutmayın. Bu videonu yaxınlarınız, dost tanışlarınızla paylaşın ki, daha çox insan görsün, kanalımız daha böyüsün. Gələn videolarda görüşmək üzrə, Allaha əmanət olun.